Bildiyimiz belə deyək də, dərəbəylikdir. Müharibəni belə deyək, gedənlər olur, sıravilər, qəhrəman olur, vəzifəlilər. Biz getmişik torpağımız üçün. Biz getməmişik hansısa haqqımızı yiyən məmur üçün. O haqqını yiyibsə yenə də yiyəcək. Çünki onun üçün haqqla haqq yoxdur. Biz haqq savaşına getmişik, biz bilirik haqq nədir. Onlar o haqqı bilmir. Natiq Orucov 2-ci Qarabağ müharibəsinin iştirakçısıdır. Deyir ki, müharibəyə könüllü olaraq qatılıb, ağciyərində olan problemi isə gizlədib. Lakin müharibədə səhhəti pisləşib. Yerləşdirildiyi hospitalda soyuq dəymə diaqnozu qoyulub və müharibəyə geri qayıdıb. Lakin daha sonra ağciyərlərində olan parçalanma və qanama ortaya çıxıb. Natiq Orucovun sözlərinə görə indi də səhhəti tam düzəlməyib, əmək qabiliyyətini itirib, lakin ona nə əlillik təyinatı, nə də veteranlıq verilir. Təfərrüatlar, video reportajda. Noyabr ayının 4-də çağırışla, hərbi çağırışla özüm könüllü olaraq müraciət elədim Zəngilan rayonu hərbi komissarlığına ki, mən döyüşlərə qatılmaq istəyirəm. Yaşımı nəzərə alaraq və s. uzatdılar. Axırda qırğınla, qiyamətlə noyabr ayının 4-ü yollandım müharibəyə, yəni vətən müharibəsinə. Birinci getdim, düşdüm Ağzıbədədə yerləşən bir, yəni indi onlar demək də düzgün deyil, bir hərbi sığınacaq mı deyək, toplanma yerimi. Oradan da böldülər Beyləqan. Dayanışıda qalxdım, Hadrut, Xocavənd, düz Şuşa kəndə qədər. O qədər həvəs var idi ki, getməyə. Mən hərbi xidmət dövründə xəstəlik tapmışdım, ağciyəri xəstəlikləri. Onu gizlətdim hərbi komissarlıqdan ki, mən gedim. Orada mənim əslində özüm o torpaqlardan olduğum üçün daha da həvəsliyim. Müəyyən şəraitsizliyi, müəyyən, hadisələr mənim xəstəliyimin yenidən daha da coşmasına səbəb oldu. Ona baxmayaraq, noyabr ayın hərbi əməliyyat qutarandan sonra bütün vəziyyətim kəskinləşir. Uca o haddə satıram ki, qızdırma, qan qaytarma və s. Gəlib çıxıram hərbi qospitala Füzulidə. Füzulidə bir fluoromobil deyirlər də, rengen aparır. Rengen aparından bir məsuliyyətsiz bir həkimin, renginologun səhvi ucbatından götürür mənə yerə yazır ki, halbuki ciyərimdən parçalanma getdiyi halda, qan gəldiyi halda götürdü yazdı ki, soyuq dəymədi səndə. Və mənə 20-ci ilə qripxotla yenidən, təzdən yolladılar Hadruta. Getdim, vəziyyət daha da kəskinləşdi. Təbii ki, fikirləşdim ki, dözüm. Mülkiyə keçdim. Mülkiyə müraciət, gəldim hərbi qospitala müraciət elədim. Hərbi qospitala dedi ki, siz artıq mülki şəxsiz, biz sizə baxmırıq. Getdim bir sahili Vərəm dispanserinə. Vərəm dispanserin baş həkimi, Respublikanın baş fizioqrafı Yavər müəllimdir, Yavər doktor baxandı. Dedi, bunda parçalanma gedir. Bunun üçün naxadım, dərhal mənə qospitalizasiya elədi ki, sən burada yerləşməlisən. Sənin variantın yoxdur ki, gedib evdə yaxud nəyəsə. Həmən o müddət ərzində də müalicə. Biz müsəlmanıq axı, müəyyən şey var ki, üzrəz rahatsızlıq tapanda uca adam şey. Bu həmən bu şeylərə baxmayaraq, qan dayandı, uca dedim ki, mən sağlamam. Mən sağalmışam, öz düşüncəmdə belə. Yavər doktor qayıt dedi ki, sən artıq hərbi xidmət dövründə bunu xəstəliyə almışsan, sən əlilliyə də müraciət eləməlisən və sənə əlillik də düşür. Və sən əlilliyi də təmin eləməlidirlər. Yəni, sənin bu vəziyyətin, sən hal ki gedəndə sağlam halda getmirsən. Bunu da getməmişdən qabaq müayinələrdən keçirsiniz, yəni bilirsiniz xanım. Bu müayinələri keçəndə mən sağlam getmişəm, rəy olaraq sağlam gəlmişəm. Terapiya şöbəsinin bir terapevti götürüb mənə yazır ki, sənə KT müayinəsi lazımdır. KT müayinəsi də gizli olan proseslərin aşkarı üçündür. Və mən bu məndəki olan proseslərdə açıq rengində görsənir. Yəni, bunu mən iradə bildirəndən sonra qayıtdır ki, siz bu qədər sabahsızsınız. Yəni, sağ olsun. Yəni, nə vaxt getmişəm, nəyə bacarıbsa, nəyə gücü çatıbsa, onun o şey. Yəni, mən əmək qabiliyyətimi itirmişəm. Yəni, ciyərin 4-3 payı yoxdur. Yəni, mən hər an yenə qan başlaya bilər, hər an yenə parçalar dökülər və mən gedib nə ağır fiziki bir iş görə bilirəm, nə başqa bir digər işlər görə bilirəm. Sadəcə, mən qalmışam, bilsiniz nə tərbi belə. Əlilliyə müraciət eləmişəm, alınmır. Mənə bəhanə gətirdilər ki, sənin B16-dən güya ki, hərbi şəhadətnaməni dəyişdirməlisən,
yazım aldı ki, deyirəm ki, xanım, mən bu hərbi xidmət dövründə getmişəm, mən sağlam getmişəm. Nətər olur ki, siz məni sağlam yolluyursunuz, geri dönüş eləyəndə mən xəstəliyim, yeni proses qayıdırsa, bu hərbi xidmət ərazi bütövlüyün uğrunda gedən vaxtlarda olub. O qədər adamı yorurlar ki, get, gəl, get, gəl, o adamı məhv eləyir. Bir ara, sağ olsun Leyla xan var, nevropatolog Abşeron xəstəxanasında. Məndə o dərəcəyə çatmışdı ki, məndə ifriz gedirdi. Ayaq sinirdən, ağciyərdə olan əsəbdə, o xəstəliyə də yəni iki şey olmaz, əsas. Əsəb, stres, iyrənmək və s. Yəni, yenə, bu hamısı da əsəb, indi gərginlik, orada biraz çətinliklər gördük. Onu yenə də görmək hazırlama bu halımla. Söhbət ondan getmir. Mənim kimi də neçə dənə qardaşlar var ki, hansına sualını versən ki, bir qolu yox, bir qıçı yox, deyəcək, mən bu halımla gedirəm. Çünki biz getmişik torpağımız üçün. Biz getməmişik hansısa haqqımızı yiyən məmur üçün. O haqqını yiyibsə, yenə də yiyəcək. Çünki onun üçün haqqla haqq yoxdur. Biz haqq savaşına getmişik, biz bilirik haqq nədir. Onlar o haqqı bilmir. Hələ o tərəfə. Məni ayın dördündən qatılmaq. Ego vaz var da, bilirsiniz də. Kimlər ki, ego vazda nə harda olubsa, doğulduğu gündən. Ego vazda mənim müdafiə naziri dördündən əmrimi verib. Hərbi isə götürüb, mənə ayın doqquzundan verib. Mən elə bir dördündən doqquzuna qədər harda olmuşam, bəlli deyil. Dekabr ayın 28-i təxirə olmuşam. Mən noyabr ayın 4-ü Bakıdan çıxıram, gedirəm bir hərbi hissiyə. Oradan gedirəm bir başqa hərbi hissiyə tərkibinə. Mən 4-ü, 5-i, 6-sı, 7-si, 8-i, 9-u. 5 gün mən harda olmuşam. Bəlkə belə çıxır ki, onda mən düşmən tərəfdə olmuşam. Mən soruşdum, mən qayıdıb hərbi hissə komandiri Omikin, yəni qeydiyyat, ki, deyir ki, o vaxtı, vallahi mən 4 dəfə getdim orada yazdırmaq üçün ki, həqiqətən döyüşlərdə olmuşam. Gör nə dərəcə. Götürüb, müəyyən sənət problemləri var idi, qarışıqlıq var idi. Mən nəzərə alırdım ki, hərbi hissənin bu şeyləri var. Götürüb mənə telefonda bildirir ki, indi ki, o mükün rəisi. O vaxtı pul veriblər, bəlkə sən pul verənlərdənsən. Dedim, Allah, mənə nə pulum var ki, nə də pul verəm. Mən ayın 6-sından, 5-indən, sizin hərbi hissənin tərkibindəyəm. Noyabr ayın 5-indən. Mən deyə bilmərəm ki, ayın 27-sindən. Nə varsa, hər şey sənət var, sübut var. 5 gün düz Şuşa kəndə kimi gedib çıxmışam. 12-21 deyilən yüksəklik. Ora qədər gedib çıxmışam. Mən o 5 günü harda olmuşam, qardaş? Hansı hərbi sənin tərkibindədir? Sizin tərkibinizdir. Siz niyə mənim əmrim? Bəlkə yaxşı, mən 7-si üstümə minamiyyat gəlib düşsəydi. Tikə-tikə olsaydım. Onda siz mənə götürüb şəhid verəcəydiniz, düzdürmü? Damlayacaqdınız. Niyə onda mənə ayın 9-una qoşursunuz əmrinə? Allahın bir veteranlığı da mənə düşmür. Yaxşı, mən yarıcanım, yarıcanım da. Heç olmasa 80 manat alardım da. Bildiyiniz, belə deyək də, dərəbəylikdir. Mən nə işləyim? Bir çəli ilə taytiya-taytiya. Lab deyək, məsələn, heç olmasa axsama saydım. Bir mühafizədən yalandan o müqavimə kimi də durardım. İndi biri bir yumruq atanda deyəndə ki, ya qardaş eləmə, bəli bir şilləsi deyəcəkdi, deyəcəkdi, mən heç olmasa bir 200 manatımı gətirirəm evimə. Nə işlə məşğul olum? Mən müharibədən əvvəl 91-11 deyilən bir taksi xidməti var. Orada operator işləyirdim. Səbir qalmayıb, mən orada telefonda biri bir... Əvvəl mənə məsələn kimsə belə pis üzü istəyirəm, söyləndə də deyirdim, Allah köməyən olsun, yola verirdim. Çünki gözüm nəzər, indi adi bir şey bir şey eləyəndə heç mənə tərəf deyil, şu coşuram özümdən asılı deyil. Müharibəni belə deyək, gedənlər olur, sıravilər, qəhrəman olur, vəzifəlilər. Biz düzünə getdik, burası bizi əydilər. Bəzi məmurlar. Biz o hərbi hissəni tikəndə, mən oradan təxris oldum, Polat Rəhmətli Həşimov gəldi o hərbi hissəyə komandir. O hərbi hissə elə bir halda idi ki, axırıncı post gedər-gəlməz postu idi. Ondan sonra Polat postu olub. Bir postun ki, adı gedər-gəlməz olar. Yəni, getdin, qayıtmaq ümidin yoxdur. 16 saat dayanmadan piyada yol gedirdi. Erməni ilə bir bulağa düşdüyümüz bir postu idi. Ancaq nə qədər deləsələr, nə Sahil Babayevi, nə bilim kimlərisə, nə o... Heç birisi bu hissləri bizdə öldürə bilməyəcək. Çünki biz yaranmışıq, bizim qanımız, canımız patriot yalanıb. Bir zamanlar o söz deyildi, döyüş vaxtı. Əyalın gedən oğlanlar, tankdan qaçan körpələr həmən tankların üzərində qayıtdı. Mən o qaçqıncılığı görmüşəm. Mənim bir dostum var, döyüş yoldaşım. Deyir, Natiq, adı çıxanda sevindi ki, mən gedirəm qabağa. Zaman deyir, heyfslənirdi, deyir, bu sevindi ki, gedir qabağa. Deyir, Allahın səyidir. Deyir, qorxub, mənim gözümdə qorxu deyilən bir şey yoxdur. İndi də yoxdur, yenə deyirəm, bu halımdan yenə də gedirəm.
Bu ciyar yox, canım qurban vətənə. Sadəcə haqqımızı yeməsinlər. Mənim mütəmadi qan gəlir. Mütəmadi. Elə olur ki, çox gəlir, elə olur, az gəlir. Mən halsızam, qıçım. Bir də görürsən ki, ayağım heç ağrımır. İki gün, üç gün ağrımır. Bir də görürsün ki, mən gecə səhərə qədər üz istəyirəm. Yoldaşıma deyirəm ki, sən canım, nə olar? Bir şey ağır, bir şey gəti, qoy ayağımın üstünə. Ağrını. Çünki keyif hiss eləmirəm, yığa bilmirəm ayağımı. Mənə uşaq görünə deyəndir ki, nevropatologum deyək ki, gəl səni psixotrop dərmanları otuzduraq, kartışkava gətir, ona yazaq. Çünki bu əzələlərin keyməsin, qabağın bir dənə ağırlanma ola bilər. Məni qaytarsın o hala, getdiyim hala. Heç kimdən işini istəmirəm. Gedim, öz çörəyimi özüm qazanım. İki körpəm böyüdüm. Nə, heç nəsə istəmirəm, heç nəyə ehtiyac yoxdur. İstəmirəm. Prosta mənim nə tərk etmişəm öz ayağım üstə qaça-qaça, o cür də qaça-qaça qayıdım gəlim. Ciyərim nə tərk olub, psixologiyam nə tərk olub, nel sistemi nə tərk olubsa, nə tərk etmişəm deyib gülə-gülə. Qardaş, mən elə də o hala çatdırın. Yaşad fondu, bilmirəm kimi yaşadır, nəyə yaşadır, o bəlli deyil. Əvvəl deyirdilər ki, yaralanma şəhadətnaməni gətir. İndi şəhadətnaməni gətirmişəm belə, yox, deyir, əgər əlillik verirsə, biz sizə dəstək dururuq. Nətər olur, siz bu boyda pulu hara? Prezidentin ehtiyat fondundan belə sizə verirlər ora pul. Zəni siz belə çıxır ki, siz bizim pulumuzu yox, siz prezidentin tapşırdığı pulları yiyirsiniz. Niyə? Bir, belə deyək də, TikTok siması, televizor siması gəldi, mənə qayıtdı, burada bir söz dedi, bax, mən burada oturmuşdum, o orada. Sən deyir, bilirdin ki, ciyərində problem var, niyə gedirdin döyüşə? Allah hamd olsun, özümü güclə saxladım ki, stəkanın başına çıxı. İndi dövlətə də yük olmuşsan. Mən sadəcə bir şey istəyirəm ki, bax, əgər mən sağlamamsa, o və mən müharibə dövründə yararsam, süt dövründə yararsam, müharibə dövründə niyə qismən yararlı oluram? Şeyə yazıblar, şəhadətnaməyə. Məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliyində Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinə göndərdiyimiz sorğuya cavab olaraq sözü gedən qurumun İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Tural Qurbanov tərəfindən kanalımıza bildirilib. Stat, Orucov Natiq Nadiroğlunun əlliyinin qiymətləndirilməsi məqsədi ilə qeydiyyatda olduğu tibb müəssisəsi tərəfindən 14 sentyabr 2021-ci il tarixində əllik alt sisteminə göndərişi daxil edilmişdi. Göndəriş səbəbi Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar əllik olduğu üçün vətəndaş Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyindən əyani müayinəyə dəvət olunub və 13 yanvar 2022-ci il tarixində vəziyyətinin əlliyə əsas vermədiyi müəyyən edilmişdi. Statın sonu.